İslam Dünyası Elim, Təhsil və Mədəniyyət Təşkilatının, yəni İSESKO-nun baş direktoru Salim bin Məhəmməd Əl-Malikinin başlıq etdiyi nümayəndə heyəti İçəri şəhərlə tanış olub. Azərtaç xəbər verir ki, nümayəndə heyətin üzvlərinə UNESCO-nun Dünya Mədəni İrsi siyasına daxil edilmiş İçəri şəhər dövlət tarix memarlı qorxu, burada aparılan abadlaşdırma və bərpa işləri barədə məlumat verilib. Qeyd edilib ki, İçəri şəhər ərazisində müxtəlif əsrlərə aid nadir tarixi memarlıq abidələri var və bunlar dövlət tərəfindən qorunur.